Azərbaycanın dövlətçilik tarixi var. 3000 illik, 3000 ildən də çox, 4000 illik dövlətçilik tarixi var. Bizdə yəni heç bir qadına hicab söhbəti ola bilməz. Azərbaycanda yəni dövlətçilik tarixi olanda ərəblər ibtidai icma quruluşunda yaşayırdılar. Hər hansısa təbii ehtiyaclarını quma edirdilər. Biraz sərt səslənsə də. Biz indi həmin ərəbin gətirdiyi hər hansısa bir mədəniyyət dediyimiz İslam'a riayət eləməliyik. Amma yəni özümüzün dövlətçilik tariximizi ayaq altı eləməliyik. Bu belə çıxır. Yəni Azərbaycanda hansı qadın idi? Bizim taclı xatımız olub. Bizim şərq aləmində ilk diplomat qadınımız olan Sara xatınımız olub ki, onlar gedib yəni qarşı tərəflərlə üzü açıq, hicabsız danışıblar. Dövlət səviyyəsində danışıqlar aparıblar. Hansı yəni hicabdan söhbət gedə bilər ki? Bugün Azərbaycan cəmiyyətində olduqca yüksək intellektə malik olan qadınlarımız var. Ki həmin qadınlar yüksək vəzifələri də tutub, yüksək postları da tutub və Azərbaycanın belə deyək, cəmiyyətin həyatında mühüm rol oynayan insanlardır. Onda belə çıxır ki, onların hamısının həyat yoldaşları, qardaşları yəni kişi kimi hesab olunmur Azərbaycanda. Bu nə yəni bu düzgün deyil məncə. Nə qədər acıdır olsa biz bunu təsdiq etməliyik ki, müsəlman dünyasında ümumiyyətlə dində qadınların hüquqları isə kişilərki qədər deyil. Bu bir reallıqdır. Bəs necə düşünürsünüz? Müsəlman cəmiyyətlərində qadın olmaq çətindir mi? Ümumiyyətlə özünüzdən götürün. Azərbaycanda da müsəlmanlar əksəriyyət təşkil eləyir. Burada bir müsəlman xanımı olmaq sizin üçün çətinlik yaradır yaşamaq. Əlbəttə ki, düzdür, milli mentalitetin rolunu çox dəyərləndirirlər, amma belə deyək ki, bizim mentalitetimizə təsir, İslamın təsiri böyük olub. Mən fikirləşirəm ki, Azərbaycan İslam ölkəsi, yəni müsəlman ölkəsi olmasaydı, bugün Azərbaycanda inkişaf daha güclü olardı. Bizim qarşımızı bir çox şeylər kəsir təbii ki. Qadın filan şey, qadın belə eləməz, qadın elə eləməz. Əslində bu düzgün yanaşma deyil. Qadınların bəlkə də nail olduğu yəni nailiyyətlərə kişilər heç nail ola bilməzdi Azərbaycan cəmiyyətində. Əgər əlbəttə ki, çətindir. Bir çox qadınlar üçün çətindir, xüsusilə tək analar üçün çətindir Azərbaycan cəmiyyətində. Əslində mən baxıram ki, bunu dinsizlər deyil, yəni dini, hər hansısa bir dini inancı olan kişilərdən yox, əksərən elə dini inancı olan kişilərdən biz görürük bunu. İnansız kişilər bu addımı atmırlar. İnansız kişilər qadına bir qadın kimi yox, bir insan kimi bacarmağı bacarırlar. Amma inanslılar isə onu sırf qadın deyirlər, elə bilirlər ki, elə Azərbaycanda Qurandakı ayələrin hamısını belə deyək, insanlara tətbiq eləmək lazımdır, qadınlara tətbiq eləmək lazımdır. Bu düzgün deyil. Biz sizin sosial şəbəkələrdə fikirlərinizi də və eyni zamanda müsahibələrinizi də hər zaman görürük ki, siz belə deyək, İslamın əksər qayda qanunlarına qarşı çıxırsınız və faktlarla ortaya faktlar qoyursunuz. Ümumiyyətlə necə düşünürsünüz? Bir İslam qaydasına görə bir kişinin bir neçə həyat yoldaşı xanımı ola bilər, amma bir xanımın bir neçə əri ola bilməz. Sizcə bu nə qədər doğru və ədalətli bir fikirdir? Ümumiyyətlə insanlığa yarayan bir şey deyil. Əgər insanıqsa mənə elə gəlir ki, hər insanın bir yarı olmalıdır. O yəni yarı bir-birini tamamlamalıdır insanlar. Yəni nə bir kişinin 5 arvadının olması düzgün deyil, nə bir qadının 5 ərinin olması düzgün deyil. Yəni bu nə mədəniyyətə sığan bir şeydir, nə əxlaqa sığan bir şeydir.